Salam, hörmətli izləyicilər. Wish should izləyiciləri, bu gün Masazır qəsəbəsində möhtəşəm evimizi sizlərə təqdim edirik. Evimiz Masazır qəsəbəsi, Akım Abbasov küçəsində yerləşir. Tanınmış ərazilərdən birindədir. E, həyatın düz önündən, qapının düz önündən marşrut xətti keçir. Beynəltəq avtovuzal metroya qədər işləyən marşrut xəttidir, 569 nömrəli. Evimiz bu formada 3,5 sot ərazidə yerləşir videonu irəliləyəndə digərlərində bütün detallarını sizlərə aydın şəkildə deyəcəm. Həyəti bax belə uzunsov e, 4 yarımın ardınca 20 metrə kimi. Bax bu cür həyəti var, metaq daşla döşənlib, hardasa bura 7-8 maşın daxil ola bilər. Bütün görürsüz divarlar da gecə işıqlanması ilə təchiz olunub, mövcuddur. Mərkəzi qazəsi sistemi var. Evimizdə qaz, su, işıq, internet Ə, bütün sayğaclar quraşdırılıbdır, ağacıya hazır vəziyyətdə təqdim olunacaq. Evimizin də görünüş sahə vəziyyətdə. Bax bu zurdur, fasad görünüşü, evin də görürsüz gecə işıqlanması mövcuddur. Ən önəmlisi isə bax burada qəşəng bağ sahəsi var. Yəni bu eksklüziv evdir. Masazırdə adətən belə evlər nadir hallarda ev tapılır. Bax bucür bağ sahəsi, hər tərəfə sot yarım da burda bağ sahəsi mövcuddur. Ürəyiniz istədiyiniz meyvə ağacları var. Bax, nardır, barını gətiribdir. Üzüm var, cavalıdır. Cilas, e, vişnə ağacları mövcuddur. Su xəttinə qədər çəkilib. Evimiz kürsülü, altı da zərzəmli. Badam ağacı, heyva, əri, alma. Evin də bax arxa hissəsinə keçirsiniz. Ev tam qoşa daşdan inşa olunub. Qaz xətti mətbəxə, mə kanalizasiya xətti mətbəxə qədər çəkilibdir. Super, möhtəşəm bir evdir. Hörmətli izləyicilərimiz, videonu izləyin. Detali, e, diqqətlə izləyin, heç bir detalı qaçırtmayın. Diqqətli izləyin. Bax, burada da belə bir zircəm sahəsi mövcuddur. Böyükdür. Ərazi quru ərazidə yerləşir. Artıq əşyalarınızı bax bura yığa bilərsiniz. İndi isə evə daxil olum. Ət, ətraflı şəkildə sizləri çatdırım evin üz görünüşü hörmətli zəkirlərimiz evə daxil o vaxt qapı super, pəncərələr hamısı şəbəkə sistem, panorama tipli. Evimizin giriş hissəsi super, möhtəşəm evdir, həqiqətən də möhtəşəm bir evdir. Bu pilləkan bucurlar ayaqaltıları işıqlandırılıbdır, döşəmə yerdən isitmə, kombi, kolektor sistemi. Çox gözəl ev, doğrudan da çox gözəl. Evimiz 5 otaqlı evdir. 3.5 sotda evin çıxarışı kupçası var. Hazır vəziyyətdədir. Xüsusi mülkiyyət formasında. Yaşağış məntəqələrindən tor torpaqları pilləkanının altında bax bucır kladovka yaradılıb. Evimizin qiyməti 132.000 manatdan satışa çıxıb. Real müştərilərə qiymətdə endirim olunacaq. 30 kvadratlıq zalımız. Super. Doğrudan da super həm tavan, həm dizayn fiqurlu yığılıbdır. O baxımdan gözəldir. Burada da şəbəkəyə alınmış tebəstin bulundu işıqları burada yana yəni. göstəririz sizə. Tavan hər bir otaqda fərqli tavan fiqurları var. Ev 5 otaq. Qiyməti yenə xatırladım 132.000 manat. Real müştərilərə təbii ki, qiymətdə endirim olacaq. Divar kağızları da aydın formada Açıq formadan e, təmir olunub ki, evimiz açıq fəraq görsənsin. Bu evimizin 16 kvadratlıq mətbəx sahəsi döşəmədən isitmə, mətbəxə qədər qaz xətti, kanalizasiya su xətti çəkilibdir. Öz həyətinə baxın, bağ hissəsinə baxın. Pəncərə heç bir qonşu bu evə maneə törətmir. Bu evdə heç bir qonşu maneçilik etmir. Əsas odur ki, birinci mərtəbədə bax adətən yaşlı insanlarımız gəlir. Aşağıda birinci mərtəbədə yataq otağı var, bax 10 kvadratlıq yataq otağı yaşlılar üçün nəzərə alınmış formada. Bu da arxa öz həyətinə baxır. Evimiz tam qoşadaş, divarlardan bilmək olur. 3 kvadratlıq sanitar qovşaq hissəmiz dəşəmədən isitmə, bura da həmçinin soxətli, tanzə xəttli çəkilib, öz həyatına baxan nəfəsli. İndi isə ikinci mərtəbəyə qalxaq. Ev e, Babayevlər nadir hallarda e, satışa çıxır. Hörmətli izləyicilərimiz, diqqətlə baxın. Evimizi dəyərləndirəm. Doğrudan da gözəl evdir. Baxmağa dəyər, almağa dəyər bir evdir. İkinci mərtəbəyə qalxdıq. İkinci mərtəbədə bax görünüşü bu formada böyük formalı bir evdir. Burda da bax pəridalar qoyulubdur, balanslar qoyulub. Tavan hissəyə çardağa çıxış var. Balkon hissəyə çıxırıq. Balkonumuz 7 kvadrat, öz həyəti. Burda da bax hissəsi. Super ev, doğrudan da super ev görməyə gəlmisiniz. Bir evdir, nə qədər hallarda satışa çıxır, dəyərləndirin birdə yataq otağımız 22 kvadrat. Yataq otağı böyük formada, hətta bura klassik mebeldə yetərincə sığışar. Böyük, demək olar ki, 2.5x1.80 olan panorama tipli şəbəkə sistem pəncəramız divar kağızları da göz qabağındadır. Gözəl təmir, bahalı qapı, aksesuarlarla Bu isə 18 kvadratdır. Digər e, üçüncü yataq otağı. Evimizdə 4 yataq otağı, 1 salon, 2 sanitar qovşaq, 1 e, böyük mətbəx yerləşir. Bu divar kağızları da zövqlüdür. Çox gözəl formada, həqiqətən də gözəldir. Marsrut xətti düz darvazanın önündən keçir və sonuncu 12 kvadratlıq yataq otağımız. Bu da yəqin ki, uşaq yataq otağı kimi nəzərdə tutulub. Bu da doğrudan da, məsələn, sayıqlı formada olan divar çəhizləri, pəncərəsi, evimizə 24 saat gün işığı, 12 saat gün işığı düşür, çünki evə mane olan bir qonşu yoxdur. 3 kvadratlıq həmçinin ikinci mərtəbədə olan sanitar qovşağımız gözəldir. Doğurdan da evin dörd bir tərəfi açıqdır. Yəni, belə formada evlər tez satışı çıxır. Buyurun, hörmətli izləyicilərimiz. Sözsüzdür, diqqətinizə və izlədiyiniz üçün sizə təşəkkür edirəm. Bir daha xatırladım, evimiz 3.5 sot torpaq sahəsində 5 otaqlı, 2 mərtəbə, zircəmi, 2 kürsülü, bağlı bağçalı həyət evimizdir. Qiymət isə 132.000 manat. Alıcıya təklif olunur, amma real alıcıya qiymətdə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.